Bakıda kriminal avtoritetin adından istifadə etməklə köşklərdən pul toplayan Mehdi Abbaszadənin məhkəmə araşdırması başa çatıb. RTV Qafqaz İnfoya istinadən xəbər verir ki, iş Bakı Ağır Cinayətlər Məhkəməsinə araşdırılıb. Təqsirləndirilən şəxs zərər çəkmiş qismində tanınmış kök sahiblərinin şikayəti əsasında həbs edilib. İttihama görə Mehdi özünü Rusiyada yaşayan kriminal avtoritet Rufo Gəncinski ləqəbi ilə tanınan Ülfət Tağıyevin yaxını kimi təqdim edərək haqq tələb edib. Zərər çəkmişlərdən biri Cahid Hacıyev ifadəsində deyib ki, işçisi ona zəng edərək bir nəfər tanımadığı adamın onunla görüşmək istədiyini deyib. Uzaqda olduğu üçün köşkə gələ bilməyib. Həmin şəxs işçisinin yanında köşkdən 600 manat götürüb. Köşkün işçisi Vüqar Quliyev özü də məhkəmədə ifadə verib. Deyib ki, Mehdi ona Rufo Gəncinskinin adamı olduğunu deyərək hədə qorxu gəlib. Dedi ki, pul verməsən köşkü dağıdacağıq. Mən də qorxdum. Heç nə deyə bilmədim. Kassadan 600 manat götürüb getdi. Təqsirləndirilən şəxs bundan başqa yeraltı keçidlərdə yerləşən bir neçə köşkə daxil olaraq hədə qorxu ilə pul alıb. Azər Tağıyevin sədrliyi etdiyi məhkəmə tərkibi təqsirləndirilən şəxs quldurluq, hədə qorxu ilə tələb etmə və dələduzluq maddələri ilə verilmiş ittihamları əsaslı hesab edib. Hökm əsasən Mehdi Abbaszadə 6 il 2 ay 28 gün müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Ülfət Tağıyev mərhum qanuni oğru Rövşən Lənkəranskinin sağ əli kimi tanınır. O, Rusiyada həbsdə olub. 2021-ci ildə 8 illik cəzası başa çatdıqdan sonra azadlığa buraxılıb.